Hər vaxtınız xeyir olsun, əziz və dəyərli dostlar. Hazırda mən 28 Mall Ticaret Mərkəzinin yanındayım və Komptel'in yeni ünvanını sizə izah edəcəm. Hal-hazırda biz 28 Mall Ticaret Mərkəzi ilə düz gedirik, məsələ şəhər tərəfə. Yəni, əgər sizə çətindirsə, siz dəniz kənarı bulvarına doğru gedə bilərsiniz. 28 Mall Ticaret Mərkəzindən düz düşürük Azərbaycan Dövlət Sənaye Universiteti. Universitetdə daha doğrusu. Doğru və hal-hazırda biz 28 Mall Ticaret Mərkəzini keçdik və piyada yolu vasitəsilə qaydaları əlbəttə ki pozmayın. Keçirsiniz. Və yavaş-yavaş Azərbaycan Dövlət Sənaye Universitetinin korpusunun yanından keçirik. Gördüyünüz kimi çox asan bir yoldur. Yəni əslində İzah etməyə belə bir şey yoxdur. Əgər çətinliyi yenidən çəkirsinizsə, müzik gəlir. Doğru gedirsiniz. Bir istiqamət olaraq mən sizə kömək edeyim. Azərbaycan Dövlət Sənaye Universitetinin yanındayıq hal-hazırda biz və beləliklə yolumuz davam edir. Çox az qaldı əziz dostlar. Demək olar ki, bir piyada keçidindən sonra biz artıq Komptel mağazasının yeni ünvanında olacağıq inşallah. Yenidən təkrar edirəm, qaydaları pozmadan yolu keçəcəyik biz. Gözləyirik. Artıq siz yavaş-yavaş Music Gallery mağazasını görə bilərsiniz. Yəni, belə buradan da görə bilirik biz onu və yavaş-yavaş gəlib çatırıq lazım olan məkana. Gəlib çatdıq Komptel Baku mağazasının yeni ünvanına və əlbəttə ki, başqa mağazalara aldanmayın. Ən ucuz, sərfəli və keyfiyyətli mallar bu arada. Komptelin yeni ünvanı idi, amma unutmayın ki onun əsas ünvanı var. Gedə bir orada dəyə, baxaq görək vəziyyət nə yerdədir. Bu Komptelin yeni ünvanı idi əziz dostlar. Hal-hazırda isə biz gedirik Komptelin əsas və ən sevilən ünvanlarından birinə. Və çox uzaq deyil, yəni demək olar ki 5 addımlıq bir yoldur. Komptel Baku'nun əsas mağazasına çox az qalıb və biz gedib oradakı yeniliklərlə tanış olacaq. Əziz dostlar, Music Gallery və siz gördüyünüz kimi bir küçədən sonra biz Komptel Baku mağazasının əsas ünvanındayıq. Biz artıq çatmışıq. Komptel Baku'nun əsas mərkəzi filialı məsələ buradır. Daxil oluruq. İnsanlar çoxdur. Hamı nəsə almaq istəyir, hədiyə olaraq və yaxud da öz telefonuna yeni aksesuarlar əldə etmək istəyir. Oradan da gəlib burada seçə bilərsiniz. Yəni, Komptel Baku'nun bütün mağazalarında sizin üçün seçim var və insanların izdihamını özünüzdə görürsünüz. Bax belə əziz dostlar, bugün biz sizinlə bərabər Komptel Baku'ya baş çəkdik. Həm onun əsas, həm yeni ünvanından danışdıq. Bugün Komptel Baku məni sevindirdi. Gəlin ki, sizi də sevindirsin.